Axşam saat 7. Həftə içi hər gün evində. Gözlər baxdıqca baxılan kanal ATV-dədir. Azər axşamlar, Azər axşamlar. Hər axşam, hər axşam, hər axşam. ...1982-ci ildə UNESCO-nun qərarı ilə Fransız balet meistri, xoreografiya incəsənətinin nəzəriyyəçisi Jean-Georges Nover'ın şərəfinə 29 aprel Beynəlxalq Rəqs günü kimi tarixə keçib. Dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da hər il ənənəvi olaraq bugün qeyd olunur. Rəqs insanın xarakterini, emosiyalarını biruzə verir, insanı yüngülləşdirir və stresdən çıxarır. Bu axşamda, hər axşamda, həftənin bütün yorğunluğunu unudacaqsınız. Çünki bugün həm rəqs var, həm gülüş var, canlı ifalar var. Peşəkar rəqqasə Dövlət Rəqs Ansamblının solisti Röya Əliyeva milli rəqslərimizi başqa ölkələrdə necə tanıtdığından danışacaq. Hər bir hərəkət hansı bir mənanı bildirir. Eşidəndə ki, bugün rəqsi sevən hər kəsin bayramıdır. Azərin, Fərdanın, Nazimin oynamağa nə qədər həvəsli olduğunu bu axşam görəcəksiniz. Qonaqlarımız həm oynadı, həm oxudu, həm söhbət etdi, həm də yarışıb hədiyələr qazandı. Nazim Pişyarinin canlı ifaları ilə əsil əyləncə yaşandı. Bütün maraqlı anların şahidi olmaq və axşamımızı üzünüzdə təbəssümlə keçirmək üçün hər axşam başladı.
çıxışlar. Ay maşallah, ay maşallah. Səma Rəqs qrupuna dərin təşəkkürlərimizi bildiririk. Çox sağ olsunlar. Maşallah. Qorxma, arıqlayacaqsın. Birazcə belə oynasan hər şey qaydasında olacaq. Qorxma, öpürəm, öpürəm. Deməli belə. Axşamınız xeyir olsun dəyərli tamaşaçılar. Hər birinizi hər axşam verilişində mən Azər Axşam salamlayıram və başladıq. Nə başladıq? Bu gün də nömrəmiz həmin nömrədir. 497 46 25-ə zəng edəcəksiniz. Suallarımıza doğru cavablar verməyə çalışacaqsınız ki, hədiyyəni də qazanasın. Və sizə belə birbaşa birinci sualı sizin üçün oxuyam. Aha, Amerika rəqsi olan Charleston hansı Azərbaycan filmində yer alıb? 497 46 25-ə zəng edəcəksiniz və doğru cavab göndərən insan oyunumuzda iştirakçı olacaq. Və bu gün çox gözəl bir günü qeyd edirik. Bu gün dünya rəqs günüdür. Hər kəs rəqsi sevir. Bəli, bəli. Amma hər kəs rəqs edə bilmir. Biz bu gün biləcəyik ki, gələn qonaqlarımızdan kim rəqs eləyə bilir, kim rəqs eləyə bilmir. Həm də rəqs barədə söhbət edəcəyik. Bax, burada çox dəyərli bizim musiqiçilərimiz əyləşiblər. Kainat Music Bank. Düzmü? Düzmü dedim? Bəh, bəh, bəh. Çox gözəl adları var. Alqışlayıram sizi. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz və sizə uğurlar diləyirəm. Bilirəm, bilirəm kimi gözləyirsiniz. Onu da çağıracaq. O da bizim qonağımızdır. O da gələcək. Amma ilk olaraq kimi qonaq kimi dəvət eləmək istəyirəm. Beləliklə, birinci qonağımız gözəl rəqqasə, Dövlət Rəqs Ansamblının solisti Röya xanım Əliyeva. Təşəkkürlər. İndi ikinci qonağımızı dəvət eləmək istəyirəm. İkinci qonağımız artıq yoxlamadan baş aça bilmir. Bəli. Deməli, hara gedirsə bir vərdiş yarını burada. Hara gedirsə, harda olursa o dəqiqə yoxlamaya gedir. Ola bilsin ki, elə bugün də bizim verilişimizə gəlib ki, bizi yoxlasın. Görərik kim kimi yoxlayacaq. Belə qonağımız Azər Zahid. Həyəcanlanma, həyəcanlanma. Bilirəm, rəqs eləyən deyilsən, olur. Dəvə oynayanda qar yağar atalar deyib, eyb yox. İndi üçüncü qonağımızı dəvət eləmək istəyirəm. Üçüncü qonağımız da çox dəyərli bir qonağımızdır. Və bilirsiniz ki, bu həftə ərzində biz hər bir zaman onun barədə sizə məlumat verdik. Bəli, onun baş tutacaq bir konserti var. O barədə açıqlamıram, hamısını açıqlamıram. Çünki indi bir rəqqasımız gəlibdir. Çox dəyərli bir rəqqasdır, çox dəyərli bir qardaşdır. Və deyib ki, mən bugün göstərəcəyim ki, əslində rəqs necə olmalıdır. Elə isə ay maman, qarşılayaq rəqqas Fərda Amin gəlir. Üç qonağımızı salamlayıram. Xoş gördük, səfa gətirdiniz və inanıram ki, əhval-ruhiyyəniz yaxşıdır. Bugün Şükür. Dünya rəqs günüdür. Bu münasibət ilə... Nə gözəl gündə dəvət eləmişsiniz. Sağ olun. Xanıma aziyyəti yoxlama, sizi təbrik edirəm. Peşəmizə dəyər verdiyiniz üçün minnətdarıq. Xanım rəqs bacarı bu rəqqas bəyəm, deyir peşəmizə dəyər verir. O əvvəl rəqqas olmaq istəyib. Bəli. Sonra fikirləşib ki, mən elə bir sənət seçib ki, orada həm rəqqas olum, həm müğənni olum, həm professor olum, həm həkim olum, bütün sənətləri toplayıb bir arada. Keyf əhval necədir Fərda? Keyf əhval yüksək səviyyədə. Konsert qabağı həyəcan var. İstəyirik, ha, həyəcan həmişə. Həyəcan ölən günü. Aha, elə sən də ölürsün. Səhnə səni silir də. Silib atır elə. Allah eləməsin. Həqiqətən də elədir. May ayının 5-dədir, bildiyimə görə bir daha deyirəm. Çox güclü məşqlər eləyirik. Aha. Çox 2 saatlıq materialımız var. Selfinaz. Yəni Selfinaz adında yəni nə istəyirlərsə orada işitəcəklər və çox vaxtın gülməli ən dəbdə olan mövzuları, söhbətləri. Son illərin ən dəbdə olan və məndən soruşurdular ki, niyə konsert eləmirsən və YouTube-da da mənim 2 dənə böyük konsertim olub. Bir Heydər Əliyev sarayında, bir bəli. Də Yaşıl teatrda. Sadəcə olaraq onları istədiyim kimi çəkdirə bilmədim deyənə. Lent ala bilmədik. Nə YouTube-a yerləşdirdim, nə efirə verdim. Amma bu inşallah. Amma bütün materialların hamısını qısa-qısa başqa-başqa verilişlərdə, yəni zəhmətim olduğuna görə və insanlara çatdırmaq istədiyim üçün elədim. Onları götürüb qoyublar YouTube-a. Bir dəfə o verilişdə eyni şeyi görüblər, bir də bu verilişdə eyni şeyi görüblər. Deyirlər ki, təkrarçılıq oldu. Deyirəm, ay qardaş,
bu. Yok, darıxmayın. Alıma da öyle, keyif pazardan alacağım. Darıxma, darıxma. 2 il yarımdır materialları yığmışam, ayın 5'in gözlüm. Yaxşı olar. Gözlüm. Və mən istəyirəm Azərin yerini də bir kişi. Yok, lazım deyil, qoy Azər indi Fərdanın yerinə danışsın. Azər. Necəsə qardaş. Elə bir gözdə bir qardaş sual hazırlayır. Elə bir ki, mənim elə bir ki yoxlama ilə özü yox, özünü yoxlamaqla məşğul olublar. Arıqlamısan elə bir ki. Axşamın xeyir deyirəm. Yox, gecə gündüz yatmırıq da. Nəyə? Axşamımız xeyir sənin. Bir aydır yemək yemirəm. Bu nə? Anadan gəlmə belədir də. Bu mənimdir də. Dinən arıqlamısan. Tamaşaçılar, sizləri salamlayıram. Mən sənin verilişinə gələndə Azər, həmişə ürəyim açılır da. Bu həqiqətən deyirəm ha. Yəni burada çox özümü rahat hiss eləyirəm. Yəni ikinci, üçüncü dəfə də artıq burada oluram. Düzdür, digərlərində rahat olursan, amma biraz sıxılırsan. Amma burada tam sərbəst rahat olursan. Eyni şeyi sən top kimi şovda demişsən. Yəni, yox, sən də elə deməmişsən. Yox, sən də elə deyil. Mən xərç edəm, lazım deyil. Bütün kartları açıb deyəmək. Azər, mən sənə dedim, axı kömək edəm. Eyv yox, narahat olma, yaxşı olacaq. Hə də, yəni, bildirlər. Elə yerə girmişsən ki, danışdıqca batırsan. Çıx, çıx. Röyə xanımın keyfi əhvalı necədir? Çox sağ olun. Mən də ilk öncə ATV kanalına sizə öz dərin təşəkkürümü bildirirəm ki, bu cür yəni bizim bayramımızda bizə dəstək olursunuz. Çox sağ olun. Bəli, təbii ki, bu gün çox gözəl bir gündür. Bəli, bu gün beynəlxalq rəqs günüdür. Mən də bütün rəqqaslarım. Bu gün canlı-canlı burada rəqslərimiz olacaq. Hamımız burada rəqs eləyəcəyik, hamımız rəqsdən imtahan verəcəyik. Axırda kim 5 alacaq, kim 4, kim 3, onu indi zaman göstərəcək. Və indi bizdə ATV Plus-dan danışmaq məqamıdır. ATV Plus pluslarla doludur. Hər bir insan dünyanı gəzmək istəyər, amma hər bir insanın dünyanı gəzmək imkanı yoxdur. Bax, ona görə də ATV Plus sizin üçün çox maraqlı bir təklif edir. Yəni nə? 40 manata CI modul və yaxud 60 manata receiver əldə edirsiniz və sonra ayda cəmi cümlətanı 10 manat ödəməklə 18-i HD olan 100 xarici və 12 yerli televiziyanı izləyə bilərsiniz. Pluslarda olan ATV Plus-u seçirsiniz, bütün dünya evinizə gəlir. Artıq ATV Plus-u asan xidmət mərkəzlərindən də əldə etmək mümkündür. Və üstəlik, bilirsiniz ki, ATV-nin öz rəsmi YouTube saytı var. Deməli, YouTube saytına daxil olursunuz və nə edirsiniz? Deməli, nə etmək lazımdır? 3w.youtube.com ATV Show saytına daxil olursunuz, bax bu şəkildə. Və izləyə bilmədiyiniz və yaxud təkrar izləmək istədiyiniz verilişləri yenidən izləyə bilərsiniz. İndi isə sponsorlar. Hansı xalqın rəqsi röyanı çox təəccübləndirib? Hansı bizim rəqslərə də bənzəyir? Azərlə Fərdanın bir-birinə etdiyi zarafatlar, atmacalar, onların soyuq münasibətlərinə, yoxsa səmimi olduqlarına işarə idi. Mən də gələ bilmədim. Sən heç də, sən heç lazım da deyirsən. Həmişə demişəm ki, bu bir bulaqdır, burası suyu quruyub. Nazimin canlı ifaları. Qonaqların rəqs məharətləri, mahnını tap yarışmasında yaşananlar. Şotuma yaşayırsan, nəsən, şotuma. Getdi Fərda. Birazdan, hər axşamda. Bravo, təşəkkürlərimizi bildiririk, Kainat Müzik Band və indi isə söylədiyimiz qonağımız artıq buradadır. Reklamadan dərhal sonra dedim, dəvət edəcəm və dəvət də edirəm Nazim Pişyari. Taraf qara, bu
Bizim qardaşımız, xoş gəlmişsən, rica edirəm, əyləş, xoş gördük, xoş gördük. Çox qəşəng, Nazim, var ol. Bəli, indi isə bilirsiniz ki, bizim hər zaman verişimizdə tamaşaçı da... Və canlı idi ya, tamaşaçı da. Bəli, bəli, telefon xəttində əlaqəmiz qoşuldu. Alo. Alo. Salam əleyküm. Salam əleyküm, axşamınız xeyir Azərbaycan. Axşamınız xeyir olsun, kiminlə danışırıq? Rövşən bəylə. Rövşən bəy, necəsiniz? Sağ ol, sağ olun. Bəli, çoxsa toydan toya olar, bəli. Yoxsa fərda deyir toydan toya olar. Toy olmasa rəqs eləmək olmaz, bəyəm evdə birdən sümivə düşdü, başa da rəqs eləmək olmaz ki, bəyəm. Olur, olur, bizdə olur evdə. Bəli, olmalıdır. Rəqs insanın ömrünü uzadır, bəli. İnanma, inanma, eşidir ama. Necə inanma, həm də həzmə çox böyük kömək var. Yox, indi qonşular qoymur ki, qonşular qoymur. Qonşular da imkan vermir, deyir. Deməli, bəyəm, mən sual səsləndirmişdim ki, Amerika rəqsi olan Charlie Stone hansı Azərbaycan filmində yer alıb? Ulduz. Ulduz, bəli, tamamilə doğru cavab vermişsiniz. Mən sizi oyuna dəvət edirəm və demək istəyirəm ki, oyunda əldə edəcəyiniz hədiyələr içərisində, bax, belə bir hədiyələrimiz də var bizim. Deməli belə, bu əsasən uşaqların sevincinə səbəb olacaq hədiyədir, bildiyiniz kimi. Evdə uşaq varsa, mən battım. Peppa Pig, sevimli teleqəhrəmandır, Bakıda ilk dəfə keçiriləcək. May ayının 14-ü və 15-i Opera və Balet Teatrında olacaq bu tamaşa. Əlavə məlumat üçün siz 050-354-9054-ə zəng edərək həm də bilet sifariş edə bilərsiniz. Və bir də may ayının 5-də Fərda Aminin Selfinaz adlı konsert tamaşası var. Və indi isə biz başlayırıq yarışmamıza. Birinci hansı xanadan bax... Alo. Alo, birinci xanadan. Birinci... Bəli, Fərdaya nə deyək? Fərdim də kömək eləyək, da. Fərda! Ə, quzu kəsərəm sənə. Fərda, kömək eləyərsən də. Eləyim də, heç bir şey yoxdur. Bir. Bir. Addımlayıq birinci xanaya. Diqqətli olun, buyurun, bir. Yaşıldı. Təbrik eləyirik, təbrik eləyirik. Beş yoxsa altı, Fərda? Məncə elə qıraqla, qıraqla əladır. Elə beşlə, beşlə. Kömək eləyə Fərda qardaş mənə. Eləyir, eləyir. 5-ə, çox ikincisinə girmək lazımdır. 5, diqqətli olun, 5-ci xanaya addımlayırıq. Buyurun, 5. Amma 6 idi. Yaşı. Yaşıldı, yaşıldı, qardaşım. Çox da, Fərda, kənarla getmək təhlükəlidir, ha? Yox, əladır. Deməli belə. Tam qaynayıb qarışmamaq lazımdır. 9 yoxsa 10?
Nə deyirsən, qardaş? Bunu qızım desin da. Desin. Qardaş, indi ucuzasan, düşəsən mənim üstümə. Tə, iki addım gəldi də, tay. Desin. Neçə? 9. Diqqətli olun. Allah səni saxlasın. 9-a addımladın. İstədiyin də yolun qırağı ilə gedirik də. Buradan atobu. 9. Ürəyimi oxudu. Yaşıl. Yaşıl. Amma məncə 13 yoxsa 14 Fərda? 14. Məncə bir dənə sola girib marketdən nəsə götürmək olar da. Yəni yol qırağı marketdən bir dənə 14. Çünki 13 yanar Fərda qardaş. Əgər o marketdə axtardığınız mal olmasa hə qırmızı yanacaq. 13 o da öldü, 13 o da öldü, 13. 13 yoxsa 14. O deyir, yəni 14-ü deyir Fərda. Fərdə qardaşınız nə deyir, olsun da. Olsun də, indi görək, axırlı xeyirli olsun. İnşallah ki, Allah axırda bizi mehriban eləsin. Amin inşallah. 14-ə addımladıq, buyurun, 14. Yaşıl. Yaşıl, yaşıl. 17, 18 yoxsa 19? Vso, alacağımı aldın qardaş marketdən. Təzdən çıxdın yolun qırağına. Genə yavaş yavaş. 17 ilə xeyirli olsun. 17. Olsun 17. Olsun. 17, buyur. Yaşıl. Ay, sənin qadar alım. Ay. İndi suyaddan çıxıb marketdə deyəsən. Bəlkə yenə marketə girək, 22. Məncə sənə alladır, qardaş. Bədənin suyundan istifadə elə, hələli evə çatınca. Elə 21, yolun qırağı ilə. Bədənin suyundan deyəndə ki... Yəni, susuz qalanda haradan içirsən, bədənindən, canından çıxsın da. Dəqiqləşdirək, 21 yoxsa 22? Dəymə. Fərdə qardaş, köməkli elə. Alladır səni, 21 bir sən nədir? O, nə deyirdilər ona, 21? Açıq, o, xal. Çox gözəl. Olsun, 21-ə addımlayırıq. Bundan da Fadarxan bir getdi. Bundan da, bəli. Azər, ehtiyat ol. 21, buyur. Peşmançılıq eləm, Azər. Yaşıl. Ova! Sənə təbrik eləyir, qardaşım. Beləliklə, Fərdə aminin Selfinaz adlı tamaşasına bileti sizə təqdim edirik. Gəlib bizdən apara bilərsiniz, Fərda kömək elədi. Amma çox xarş edirəm, 2 gün ərzində gəlib aparın. 20 gündən sonra gəlib deməyin ki, nə oldu, Fərdanın konserti olacaqdı. Ayın 5-i konsertdir. Ayın 5-i konsertdir və o balaca uşaq ki, vaydı, bayaq danışırdı, deyirdi. Ay, o da bizdən küsməsin. Ona da bax, bu bileti veririk. Ayın 14-15-i Opera Balet Teatrında uşaqlar üçün tamaşa var. Şükür Allaha ki, ayın 5-i deyil. O da ayın 5 olsaydı, uşağı götürüb gedəcəkdir. Həmən sual səsləndirək, sonra qonaqlarımızdan söhbətə keçirik. Deməli belə, o olmasın, bu olsun. Arşın mal alan, ər və arvad kimi musiqili komediyaların bəstəkarı kimdir? 497-46-25-ə zəng edirsiniz. Və indi isə qayıtdıq bizim qonaqlarımıza. Nazim qardaşımın keyfi əhvalı necədir? Təşəkkür edirəm. Çox əla. Çünki dostlarım burada əyləşib, sonra gözəl bir xanımın yanında əyləşmişəm. Və sənin ümumiyyətlə verilişində müsbət aura var. Sağ ol, qardaş. Və bu günlərdə mən bunu hiss edirəm. Aparıcıdan qaynaqlanır da. Əslində, mən deyim, hər kəsən öz işi ilə məşğul olsa, əla olar. Azər də öz işi ilə məşğul olur. Sağ ol, qardaş, Allah razı olsun. Ona əla dedin, hər öz işi ilə. Bəli, çox gözəl. Və mən belə bir sual verəcəyəm. Bugün beynəlxalq rəqs günüdür və indi ilk olaraq sualı səsləndirəcəyik. Nazim də maşallah rəqsləri ilə məşğuldur. Röyə xanım da ki, maşallah, rəqsdən çox şey bilirsiniz. Tələbələriniz də çoxdur və dünyanın demək olar ki, bir çox ölkələrində olmuşsunuz. İki kuruq vurub da. Maşallah, mənim də verişimdə qonaq olub Röyə xanım. Orada soruşdum, maşallah ölkələr gəlir. Neçə ölkədə olmuşsunuz? Belə saysam. Sayımını itirmişəm, bəli, çox olmuşuq. Neçə dəfə pasport dəyişmişsiniz? Pasport dəyişir, doğrudur, peçat məsələsi. Yox, mən deyə bilərəm onu necə bilmək olar ki, Röyə xanım neçə ölkədə olub. Xalacın künçüsündəki o maqnitlərdən bilmək olar ki, özün də elə eləmsən deyəsən. Elə davam edir. Elə davam edir, inşallah, inşallah, inşallah. Yəqin ki, siz evdə bir 3-4 dənə xala denik olarım deyək. Yox, xala denik elə böyüdük, 3-4-dənə ehtiyac yoxdur. Elə biri var, böyük, oradan aşağı xala denikdir. Sadəcə oradan vura-vura o gələcək, həmin o aldıqları maqitləri. Və Röyə xanım, siz Dövlət Rəqs Ansamblının solistisiniz və həm də müəllimsiniz. Bugün rəqsə nə qədərdir maraq? Bax, bizim bu uşaqlarda, körpələrdə, gənclərdə. Bilirsiniz, Azər Bey, son 10 il ərzində deyərdim ki, çox irəliləyiş olub. Bu da çox sevindirici bir haldır ki, bilirsiniz, əvvəllər rəqsə o qədər çox maraq yox idi, evlərdə yaxşı qarşılanmırdı, amma son illərdə daha da çox sevindirici bir haldır ki... Hamı öz qabiliyyətinə güvənib oynurdu toylarda, amma sonra rəqsləri görəndən sonra... Hətta deyərdim ki, bəylər öz xanımlarını belə götürüb rəqs öyrənməyə gəlirlər. Bu çox bir sevindirici haldır. Çox gözəl, hətta artıq dəm alıb, Nazim Bey də bunu biləcək ki, toylarda bəylə gəlinlər. Gəlin o rəqsi hazırlayırlar, məsəl üçün gedirlər peşəkarların yanına ki, toyda rəqs edəcək.
yalnız hələ o toy günü rəqs edirlər. Ondan sonra mən görməmişəm ki, həmən o rəqsi tutalım ki də. Başqa bir toyda bir qonaq olaraq, məsələn, sifariş versinlər ya o diski qoysunlar. Yenidən rəqs. Çox maraqlı bir fikir söylədiniz. Həqiqətən də. Yaddan çıxır da. Yox, yaddan çıxır deyəndə ki, həqiqətən çox maraqlı bir məqama toxundu ki, hər şey elə o toy üçün imiş. Bəli, bəli. Əlbəttə toy üçündür, qardaş. Bunların ən əlamətləri günləridir. Nazim bəy dedi başqa bir şey. Yəni olmazmı ki, elə bu rəqsi bərabər rəqsi sabah hansısa bir toya Fərdanın övladının toyuna gələndə Azərbaycan bunlar... diski gətirir, qoyur, deyir ki, yadındadır, o vaxt oynamışdır. Yəni siz niyə dalaşırsınız ki, görməz? Bax, o... Ha. Onların özəl günüdür. Hamının diqqəti onlardadır və onlardan yenilik gözləyir və toyun birinci iki saatını heç kim rəqs eləmir deyənə. Belə oynayana baxırsan, quru-quru əl çalırsan. Biz də ona görə rəqs eləmirlər. Hamı yeməklə məşğul olur, rəqs eləməyə vaxt olmur. Ona başqasının görə. Toyunda mı onu eləsən, töyyəsi deyər ki, qardaşdan şov göstərsən. Yox, niyə şov göstərir? Yox, indi həmin adamdan yaxın bir insanın toyunda eləmək olardı, düz deyir də qardaş. Gərək hamı çəkilsin, axı onu diqqətini çəksin. Yox, sən deyirsən, bir tamaşanı hazır bir dəfə oynayacaqsan, vəssalam. Tamaşa ilə niyə? O da bir tamaşadır. O da bir maraqlı bir məqamdır ki, biz bunu öyrənmişik rəqs. Amma deyim ki, o rəqs məsəl üçün mütəmadi olaraq istifadə olunsa, yəni digər ziyafətlərdə valla o insanların o dəbal alacaq. Amma inan ki, hamı da onları alqışlayacaq. İnan Nazim qardaşım, o robot kimi oynayan bəyləri görəndə nə qədər gülür. Yox, o mən razıyam səndən. Xüsusən də o xanımından qorxan çəkinə bəylər o dəqiqə hiss olunur da oynayanda o əlcət belə gedir belə. Yox, onlar xanımından qorxur. Mizandan gedir deyər. Deməli onda da çıxır ki, hər kəs onu oynamasın. Kimdə alınmırsa ən yaxşı heç oynamasın çünki ay, pis görsənir. Oradan pis görsənir. Belə bir müraciət olurmu sizə? Bəylə gəlin müraciət edir ki, bizə rəqs öyrədin. Biz rəqs edək. Çünki siz hər bir insan axı rəqqasiyə doğulmur, düzdür? Yəni o məcbur məcburiyyət deyil ki, hər adam mütləq rəqqas olmalı, mütləq rəqqas olmalı. Biz Allah tərəfindən verilən bir talantdır. Yaralı yeridir, Fərdanın yaralı yeridir. Rəqs ona görə dayana bilmir. Hə. Fərdədə qaldı. Hər adam onu rəqs edə bilmir. Yəni, hər adamın, yəni, əlbəttə ki, o yəni, qismət olmur ki, o gözəl rəqqas olsun, yəni gözəl rəqqası olsun. Olur, əlbəttə ki, bəy gəlinlər gəlir, məsəl üçün, öyrədirsən bir ay, iki ay, yəni heç bir dəyişiklik hiss olunmur. Bəs yaxşı, onda niyə o müəllimlər? Bax, bayaq dediyinə qayıdıram, Nazim qardaş. Bax, niyə o müəllimlər demir ki, bax, bir aydır, iki aydır biz sizinlə bunu məşq elədik. Amma mən məsləhət görərdim ki, siz bu rəqsi etməyin. Bax, elə mən də onun üzərinə gəlirdim ki, biz də çox vaxt onları yönləndiririk. Məsəl üçün, sizdə bu alınmır da. Bir var ki, sən onu çıxıb gözəl... Plastika çox yəni, önəmlidir də, səmimiyyət rəqsdə. Tək plastika yox. Siz profesionaldan söhbət getmir əlbəttə ki. Qeyri profesionaldan söhbət, peşəkarlardan söhbət gedir də. Yəni, siz musiqi duyumu mütləq vacibdir. Musiqi duyumu olmayan da insandır. O, heç cür o rəqsə ifa edə bilməz. Mən ümumiyyətlə bilmirəm ki, musiqi duyumu olmayan insanla necə ailə qurmaq olar. Bax, sən aç. Mənə bu çatmır ki, musiqi duyumu olmayan insanla ailə qurmaq. Amma, Azərbaycan söz dedik. Aç bir dənə YouTube-u, bax, doludur. Azərbaycanımızın elə bölgələri var ki, məsəl üçün, deyim sizə, Siyəzən, Dəvəçi, Xızı. Canım Siyəzən, canım Dəvəçi. O zonada, məsəl üçün, biz çox toylarda olmuşuq. Orada, deyim ki, sizə Röyə xanım. Necə oynayırlar? Onlar elə bir anadın olanlar rəqqas kimi. Qardaşın Siyəzəndəndir də, bəs qardaşın Siyəzəndən. İndi sən indi öz məhalətini göstərəcək Fərda ki, əslində necə oynayırlar? Fərda, bəlkə bir göstərək. Hansı mahnıda musiqini hansını? Nəyi sevir Fərda? Bir də mən hansı ki, Allah xoşbəxt eləsin, bütün subaylarımıza Amin. Toylar qismət olsun. Röya xanımgilin məktəbini bilirəm ki, elə deyil, amma digər ki, hansı ki, o pulunu alıb öyrədirlər. Vallahi onları yenə deyirəm, bayaq dediyin kimi də, axırda desin ki, qardaşım sən. Allah pulumu qardaş. O səmiyyə, çünki orada bir psixoloji da tərəf var ki, nə olar, Bəli. Nə olar, qəşəng oyna, Bəli. Nə olar, özüyü bıraq. İndi Fərda görək bizə nə oyunu var. Qardaş ancaq düşüb qızın dalıca belə, içi belə bil. Oynayın da, indi baxın. Olunmadı.
Bu deyib palatka toylarında belə oynayırlar. Əslində, əslində Fərdə oynayır, amma dik durma, dik oynamalı idi. Dik dayansa olacaq artıq obsesiya. Əsas ritmi tuturdu. Ritmi tuturdu, o əladır, Fərdə də əladır. Azər, sən rəqs edə bilirsənmi? Mən də yəni professional bir dəfə peşəkar oynayım sizin üçün. Ay can. Hələ bu peşəkar deyil. Bax, bax, indi bax. Mən deyirəm axı bu peşəkarın oynamağıdır. Yaxşıdır. Əyləş. Bir anlıq turacı rəqsi. Yox, bir anlıq o. Nə idi bu turacı? Turacı rəqsi. Bu Aysa ona gətirdim. Dəqiq turacı idi. Azər elə bildim ki, sən addımlayırsan orada. Deməli belə. İndi biz Röyə xanımdan xahiş edəcəyik. Bizə bir rəqs rica edirik. Bravo, təşəkkürlərimizi bildiririk. Çox sağ olun, Röya xanım. Və bilirəm ki, bizim üçün yenə bir rəqs payınız var. Sizləri rica edəcəyik. Amma hal-hazırda bizdə reklamlardır. Reklamadan sonra Nazim və Azər qardaşları öz məharətlərini göstərəcəklər. Reklamlar. Bravo,
Təşəkkürlərimizi bildiririk. Dəyərli bizim musiqiçilərimizə çox sağ olsunlar, minnətdarıq. Və əlbəttə ki, tamaşaçımız var xəttdə. Alo deyək tamaşaçımıza. Alo. Salam. Salam əleyküm. Necəsiniz? Kiminlə danışırıq? Sağ olun. Aydan. Aydan xanım, keyfiniz, əhvalınız necədir Aydan xanım? Yaxşıdır. Beynəlxalq rəqs günü münasibətlə Röyə xanımı təbrik edirəm. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Siz necə, rəqs etməyi sevirsinizmi? Bəli, sevirəm. Sevirsiniz. Bax, gördünüz ki, bayaq Röyə xanım milli geyimdə rəqs elədi. Görəsən, bizim xanımlarımız da belə milli geyimi geyinib rəqs etməyi sevirlərmi? Yəni, belə bir fürsət oldumu sizdə? Bəli, sizinlə, niyəsə, məsələn... Xın ayaqdılarda olur da, məncə, xın ayaqdılarda, təzə moda düşüb. Rəqs olmaq lazımdır, rəqs sevgisi insan ürəyində varsa, deməli... Bəli, çox gözəl, çox... Əslində, öz peşəniz nədir? Hansı peşənin sahibisiniz? Salonda işləyirəm, deməli? Salonda çalışırsınız, sizə uğurlar deyirəm. Bütün problemləri həll olunduğu məkan dura. Və indi isə sualı bir daha səsləndirirəm. Sual belədir. O olmasın, bu olsun. Arşın mal alan, ər və arvad kimi musiqili komediyaların bəstəkarı kimdir? Üzeyir Hacıbəyli. Tamamilə doğru cavab, Üzeyir Hacıbəyli və Hacıbəyli deyək. Ay, bacım, və... ha, nədir? Onu Google-dan baxdın, yoxsa... Xeyr. Tək, xeyr, sağ ol, xeyr. Hamı biz deyil, Google-dan baxıb öyrənsin. Cəmaat kitab oxuyur. Həllaz, oxumaq lazımdır. Bəli. Hansı xanadan başlayırıq? Bir, iki, üç, yoxsa dörd? Dördüncü xanadan başlayaq. Diqqətli olun, yaşıl olsa davam olacaq. Davam edəcək daha doğrusu. Dördüncü xanaya atılmadıq. Buyurun, dörd və yaşıl. Bravo. Təbriklər. Qonaqlarınız kömək eləsin. Elə musiqiçilər də bizim qonaqlarımız. Azərin ayağında o qədər ruzu var ki, istəyirəm Azər desin. Hə, Azər desin. Buyur, Azər. Buyur. İndi ruzuya bax, bacım bir dənə. Azər hansı Azər? Zahid Azərdir. Hə, yox, bizdə əslində o Azər axşamdır, mən Azər günortu 2-dən sonra. Biləsən. 2-dən sonra. Axşama tərəf. Azərin də bilir. Allah qıba Fərdan dedi 3 çıxacaq indi. Bax 7. 7 deyir Azər. Əgər hədiyyə qazanmasaz, eybi yoxdur da indi nəyini cibimizdən alıb verərik. Cibimizdən alıb verərik. Mən öncə istəyirəm hədiyyəni deyim sonra. Deməli hədiyyə... Nədə hədiyyə Azər deyir? Xanım, üzr istəyirəm. Bir də sən bu imkan vermir, qardaş danışma. Bu öz verilişində heç kimə hədiyyə vermir. Buradan sənə hədiyyə verəsdir. Ən bahalı hədiyyə sənə verilişə gətmişəm. Deməli Azər deyir ki, əgər xanıma... Burada qırmızı çıxsa, hədiyə qazanmasa... Şəxsən mən özüm. Şəxsən özü o hədiyəni alıb verəcək. Hə, bax, buradan prodüsorlar... Mən demək istəyirəm ki, hədiyəmiz əslində nə idi bugün? Nədir? Bugün bu rəqs günü münasibəti ilə sürpriz olaraq bugün hədiyələrdən biri Bakı şəhərində bir otaqlı mənzil hədiyədir. Əgər işte onu qazana bilməsəniz, Azər öz cibindən alıb... Qurbandır. Birinci ödənişə edəcəm, hə? İlkin ödənişə edəcəm. Yeddinci xalaya atılmadıq. Buyurun, yeddim. Yaşın. Yaxşı, yaxşı. Evin qapısından girdik. Evin qapısından girdik. 10, 11 yoxsa 12? Yəni Azər kömək eləsin, yoxsa Fərda? Fərda. Fərda, buyur. İndi baxın, əgər Fərda udursa, yəni xanım... Bundan qabaq qardaşımıza 2 dənə bilet çeyləmişəm. Bax, indi udursan, sən məni kimi jest eləyib, ürəklənib, alırsan, almırsan. Alınmasa da, bacım, mən başa düşəcəm, mən bütün enerjimi qoydum qardaşıma. Yox, alırsan, almırsan. Xaric eləyəm. Yox, bir dəqiq qulaq asayım. Ay, balam, o xanım mal istəmir, o deyir, yardım əlimiz, uzada bilərsiniz ya, yox. Xanım, telefon xanımın adı nə idi? Adı nə idi? Aydan. Aydan xanım, məni kimi bax, Fərdadan soruşun, udursanız, alacaq, almayacaq? Əgər qazanmasaz, mən 5 may səlifinaz konsertinə sizə bir dənə bilet verəcəm. Yox, o başqa şey. Əlaq, gözəl. Sən onun yerinə bilet alıb mən verəcəm. Yox, gözəl. Yox, niyə bilet də? Bir kişi deyir ki, alım olsa bilet verir. Azərlə sağollaşaq, çox oldu, həqiqə çox oldu. 10, 11 yoxsa 12? 11 əladır. 11, razısız, Fərdə 11 deyir və 11 addımlayırıq. Buyurun, 11. Qırmızı. Hə, Fərdanı görən yoxdur buralarda. Ay, bacım. Fərda, qırmızı çıxdı. Bilet gəlib götürərsin. Pəncəyi də, pəncəyi də. Pəncəyi də, pardon, budur, qırmızı çıxdı deməli. Məncə görsən bilərəm. Bilet verirsən də bir dənə bilet. Bəli, bəli, xanıma bir dənə bilet. Xanıma bir dənə bilet hədiyə edirsən. Çox gözəl. Xanım, biz sizi təbrik edirik. Fərdadan bir bilet qazandınız. Amma, Azərbaycan sözü kəsdir. Mənim söz seçək, davam eləsəydim. Aha, yaşlı olacaq. Hədiyə, yəni, gəlirdi də. Və indi sual səsləndirək biz. Bir dənə də sual səsləndirək. Diqqətli olun, sualımız belədir. Hansı film aktyor Muxtar Afşarovun kinoda ilk işidir? Hansı film
aktyor Muxtar Afşarovun kinoda ilk işidir. Bax, bunu tapacaqsınız. Və indi isə Röya xanım geyimini dəyişdi. Və olur sizdə belə konsertlərdə operativ geyim dəyişmə məsələsində qalsaqdır, bir vərdiş halı alıb. Və geyimləriniz... İşte gənin içində, yəni biz dəyişməliyik, bəli. Bəli, bax, geyimlərə nə qədər pul xərclənir, Röya? Baxır, o kostümdən asılıdır da. Var, ən bahalı rəqs. Məsələn bu. Məsələn, yəni bunu efirdə açılamayaq da. Açılamayaq, yəni bəli. Çox bahadır deyəsən. Bəli. Qiyməti az deyil. Yəni açılmamağın səbəbi kızım, nədir? Kızım, kızım. Oğurlayarlar. Bir vaxtların çox oğurlayarlar paltarı, düz deyir. Oğurlaya bilərlər paltarı. Eşlərlər qiyməti bahadır, oğurlayarlar. Azərin sözü var. Olar müəllim. Bəli, əlbəttə. Deməli, yaxşı müəllimə demədi. Çox müəllimə də müəllimə deyir. Mən aslında bir dənə fikrim var. Bunu çoxdan da demək istəyirdim. Yerinə düşdü də, necə deyirlər. Bax, mən bir çox ölkələrdə gedirəm. Ən çox da istə ölkələr, Birləşmiş Ərəb Əmirlikləri, Dubay. Və Dubay nə ilə seçilir? Ora gələn turistlər, bir dəqiqə özür istəyirəm. Ora getmir, turpa get, ora verirlər. Hər dəfə məcburdur ora. İmkan verin, bunu niyə çağırmışsın? Mən xahiş edirəm, bizi çağıranda bunu çağırın. Bunu ayrıca çağırın, tək otursun, danışsın. Yaxşı. Deməli... Öyləşir, de o fikrimi de bir dənə. Birləşmiş Ərəb Əmirliklərinə əsas turistlər nəyə görə gəlir? Diqqət. Onların geyim formalarına görə. Onlar orada kolorit yaradıblar da özlərinə. Dubai deyəndə artıq əmmana gəlir. O ağ geyim və xanımlar yox, əsas bəylər. Bəli. Yəni bu təbəlini alıb. Niyə görə bax indi mən bir verilişlərimizdən ATV-də gedən sujetlərə baxmışdım. Hətta kişi klubundan nə olur verilişlərimizin adını deyək də. Hamımız deyəsə xanımın geyindiyi paltardan geyinəyə yoxsa? Yox, bax mən ona gətirirəm imkan versən. Hətta çox gözəl də yaraşar. Bir modelyer vardı gənc, Amerikada təhsil almış, bizdə sujet getdi. Orada yeni modern üslubda Azərbaycanlıların keçmiş bəylərimizin, milli geyimlərini modern üslubda tikib. Elə gözəldi ki, gözəl. Hətta Birləşmiş Ərəb Əmirliklərini də geridə qoyaraq. Bu bir, yəni mən məsəl üçün onu şəxsən geyinərəm. Valla geyinərəm. Geyim maşında sür, hamı sənə baxacaq. Yəni istəyərdin ki, bizim geyimlərimizdə o milli ornamentlərdən istifadə olsun. O keçmişdəki kimi onu, yəni o... Yox, tam elə yox, amma hansısa üslubla eləmək olar. Elə gözəldir. Yəni o Azərbaycanı ən azından həm turist cəlb eləyəcək, bu bir tərəfdən də turist... Həm də bizim bir markamızdır, biz bəli. Və mən indi sizə Nazim qardaşımdan soruşam. Nazim qardaşım, toylar olur təbii ki, müğənni kimi iştirak edirik. Bəs toylarda rəqs etmək, Nazim hansısa bir qohum toyuna gedib, olub bu gedib ki, Nazim elə bir rəqs elədi ki, elə bir ki, peşəkar rəqqazdır. Olur ki, bəli, dost toyuna, qohum toyuna gedirsən və bəzən məcburiyyət qarşısında durub oynamalısan, ya bəzən... Üzə düşmədiklər, onu üzə düşmədik. Oynaya bilirəm, yəni demirəm ki... Abi, imkan verdi, qardaş. Onun için diyaloga girdik, ona qədər. Hə, hə, sən, Demirəm ki, fərdə qədər peşəkar oynayıram, amma belə də özümə görə oynaya bilirəm. Mən dayan Fərda, dayan. Çox qəşəng bir dənə fikrim var. Mən özüm dəfələrlə isti ölkələrdə olmuşam. Dubayda. Bunu desə məndən qabaq Azərbaycanda fikir olaraq. Həqiqətən bütün o peşə bayramı günü, bütün rəqqasların bir məkanda toplaşmağı gönlünə gözəl bir şey olar. Aha. Bəlkə heç lazım deyildi. Yəni ehtiyac yox. Hər öz üçün qeyd edir. Biz bu fikirə yenidən qayıdar, amma Nazimdən mən bir... Yersiz oldum. Bir mahnı rica etmək istəyirəm. Ağsaqqalların icazəsi ilə mümkünsə xahiş edirəm. Mən bildim rəqs deyəcəksiniz, onun mahnı olsun yaxşı. Rəqs də olacaq. Mahnı oxuyaq sonra rəqs də. Əvvəl bir mahnı sonra rəqs. Rəqs oynamırsansa adama deyirlər burdan. Mən istəyərdim ki, Əbülfət Əliyevin repertuarına müraciət edərək istəyirəm onun bir oynaq bir şux bir mahnısını ifa edeyim. Buyur qardaş. İlk dəfə sahildə gördüm onu mən, gizli bir üşütmə keçdi qəlbimdən. Bir dəfə sahildə gördüm onu mən, gizli bir üşütmə keçdi qəlbimdən. Çevirdi üzünü mavi xəzərə, o dənizə baxdı mən o gözlərə. Dinmək istədi, dinə bilmədi.
bilmədim, dinə bilmədim. Hə? Əyləşmirik. Nazım qardaşım dedi ki, əvvəl oxuyuram, sonra rəqs edirəm. İndi Nazım qardaşımın növbəsidir, sonra Azər qardaşımın növbəsidir. Pul da açsınlar da rəqs edir. Ay, nə pul, ay, dayan görə. Öz ansamblıdır bu. Mən belə peşəkar oynamasam da, çalışacağam. Çalışaq, çalışaq. Bəli, biz... Bəlkə duel eləyək Nazımdan. Biz necə bacarıq, elə də rəqs edirik. Peşəkar bir dənədir burada. Hə, Azər, sən də qoşula bilərsən ki, o əyləsiklər görsənməsin. Başlaçılar, 8000 pul vermişəm, oynamaqlarına bağlılarım. Azər, sən Allah gördün, burada da danışanda imkan vermirəm, orada da imkan vermirəm. Ya, o gördü mən, ki, mən o gördü ki, istirəm. Sən ona yaxın sildə, o yüzden ona görə. Mən bütün tamaşaçılardan Azərə görə üzr istəyirəm. Və indi isə ATV Plus, bəli. ATV Plus pluslarla doludur. Deməli belə, 40 manada CI modul, 60 manada receiver əldə edirsiniz. Sonra ayda cəmi cümlətən 10 manat ödəməklə 18 HD olan 100 xarici və 12 yerli televiziyanı izləyə bilərsiniz. ATV Plus-u artıq asan xidmət mərkəzlərindən əldə etmək mümkündür. Pluslarla dolu ATV Plus-u seçin ki, bütün dünya evinizə gəlsin. Və təbii ki, www.youtube.com ATV Show rəsmi saytımızda siz, YouTube saytımızda siz baxa bilmədiyiniz və yaxud təkrar baxmaq istədiyiniz ATV-nin bütün verilişlərini və yaxud seriallarını yenidən izləyə bilərsiniz. Təşəkkürlərimiz davam edir. Əlbəttə
ki, əlbəttə ki, geyimə görə ilk olaraq təşəkkürlərimizi bildiririk Baggy geyim mağazasına. Binət Ticaret Mərkəzində 4-cü sırada yerləşir. Ruslan qardaşın başda olmaqla hər kəsə təşəkkürlər. Yeni kolleksiyalar var. Bütün kişilər buyurub müraciət eləsinlər. Və əlbəttə ki, saça görə Vidadi Kahaya təşəkkürlər. Güllərə görə Edelweiss-ə dərin təşəkkürlərimizi bildiririk. Hər biriniz istədiyiniz bayramlarınızda, ad günlərinizdə, xoş günlərinizdə buyurub müraciət edə bilərsiniz. Lazım olan ünvana da təbii ki, çatdıracaqlar. Dəyərli ansamblımıza təşəkkürlərimizi bildiririk. Kainat Müzik Band ansamblı çox sağ olun, minnətdarıq, təşəkkürlərimizi bildiririk, sağ olun, var olun, Allah sizi əksik etməsin. Və ATV.az saytına təşəkkürlər, Instagram adresimiz var, hər axşam yazaraq daxil olursunuz, Azər Official var, eyni şəkildə daxil olmaq mümkündür. Və axtaraq.az saytı var ki, itmiş əşyalarınızı, xüsusən də sənədlərinizi həmin saytı tapa bilərsiniz. Və tapan insanlar varsa, kimisə sənədlərini rica edirik ATV-yə gətirin, biz onları o sənədlərin haqqında məlumatı axtaraq.az saytında yerləşdirək ki, axtaran insanlar tapsınlar. Və indi isə təbii ki, bizim dəyərli sponsorlarımıza müraciət edirik. Təşəkkürlərimizi bildiririk. Çox sağ olun. Minnətdarıq. Gözəl rəqsə görə minnətdarıq. Təşəkkürlər. Heç bir zaman yorulmayasınız, usanmayasınız və sizə uğurlar diləyirik hər bir addımınızda. Çox sağ olun. Siz sağ olun. Və xəttdə tamaşaçımız var. Yəni hansı xəttdə? Narahat olmayın. Telefon xəttində. Alo. Alo. Salam əleyküm. Salam. Kiminlə danışıram? Nigar adam. Nigar xanım, necəsiz? Çox sağ olun. Siz necəsiniz? Sağ olun. Təşəkkürlərimizi bildiririk. Rəqsdə aranız necədir? Çox sağ olun. Mən hər kəsin bayramını təbrik edirəm. Çox sağ olun. Beşli aidiyyət olan insanları təbrik edirəm. Çox sağ olun xanım. Təşəkkürlərimizi bildiririk. Bəs siz necə, rəqsi sevirsinizmi? Bəli, əlbəttə ki, rəqsi sevməyəm. Yəni, olur mu ki, bu toy qabağı bir çox insanlar gedirlər, hazırlaşırlar ki, toyda rəqs eləmək üçün mən belə rəqs edəcəm, belə rəqs edəcəm. Belə hazırlıqlar olur mu sizdən?
Xeyr, məndə elə iştəbət var deyə açıq elə bir ehtiyac yoxdur. Bəli, mən anadan gəlmə rəqs eləməyi bacardığım üçün mənim ehtiyacım yoxdur ki, mən mətbuğə yapışdı. Ehtiyac yoxdur yəni buna. Deməli belə. İndi mən sual səsləndirəcəyəm sizə. Siz isə sualın cavabını düzgün versəniz, biz sizinlə oyuna başlayacağıq. Sual hansı idi? Sual buydu. Hansı film aktyor Muxtar Afşarovun kinoda ilk işidir? Səhv eləmirəmsə, Yenilməz Batalyon olmalıdır. Bəli, Yenilməz Batalyon. Tamamilə doğru cavab dediniz. Biz sizə təşəkkürlərimizi bildiririk ki, siz bunu bilirsiniz. Və hədiyə qazana bilərsiniz bizdən. Quix-dən təbii ki. 1, 2, 3 yoxsa 4. Hansı xanadan başlayaq? Birdən başlayaq. Birdən başlayaq. Bitdən başlayaq yoxsa birdən başlayaq? Elə birdən... Birdən, bitdən başlayaq. Düzdür, başa düşdüm. Elə isə diqqət, biz bitdən, birdən başladıq. Buyurun, 1. Yaşıl. 5 yoxsa 6? Bəlkə kömək eləyələr oradan. Kömək eləsin. Buradan kömək gözləməyin. Onlar özlərinə kömək eləməyə çalışırlar. Mən mikrofonumu kim söndürür? Fərda Nazər istirahat eləsin. Nazim qardaşımız kömək eləsin. Nazim pişir. Röya xanım kömək eləsin bu dəfə. Nazim, buyur qardaş. Kömək elə. 5 yoxsa 6? Mən düşünürəm ki, hər halda 5 olsa yaxşı olar. 5 olsa yaxşı olar. Çünki ömür boyu həsrət qaldığımız qiymət olub 5. Bəli, çox olsa bugün qurtumuzu öldürək. Qırmızı yansa nə olacaq? Bizi yüklədin o qədər. 5 nə olmayacaq? Yaşıl yanacaq. 5 mənə düşərdir rəqəmdir. Gördüm. Sənə lazım idi, Fərdə. Lazım idi sənə. Nazim nəsə verəcək, yəni onu deyiləm. Hələ bir görək nə baş verir sonra. 5-ci xanaya addımladıq. Buyurun, 5. Yaşıl. İndi Röya xanım. İndi Röya xanım deyəcək. 9 yoxsa 10? Gəlin onu seçək. Gəlin onu seçək deyək. Gəlin, gəlin deyək. 5 xanıma düşərlidir, üstə gəl 5, elir 10. 10 olsun. Alo. Olsun. Olsun. Diqqət, 10-cu xanaya addımladıq. Buyurun, 10. Yaşıl, bravo. İndi isə qoy Nazim qardaşımız desin, bayaqdan. Deməli... 5-5 gəlirsə, qoy 15 olsun. 15! 15 olsun! Bu nədə seçim olsun? Siz deməlisiniz ki, siz deməlisiniz ki, olsun, mən addımlayım. Diqqət, 15-ci xana, buyurun. Yaşıl. 18, 19 yoxsa 20? 5-5, 20. 20 olsun. 20, hə. 20 olsun. 25 yoxdur, 25 yoxdur da burada. 20 addımladıq, buyurun, 20. Və sonda... 23, 23, 24 yoxsa 25? Məncə 20 bəsdir, çox get. Bir dəqiqə, hə? Təş verməyə qoyasa görək. Hə, 23 olsun, 24 yoxsa 25? Siz deyil. Nə deyirlər orada, oradan nə deyirlər? Onlar deyirlər ki, elə gəlmişik 5, 10, 15, 20, ardınca nə gəlir 5-5 artanda? Nə 5 gəlir? 25 gəlir, elə isə mən 25-ci xanaya addımlayım. Və studiyadan çıxıb evə gedirəm. Addımlayayım 25-ə. Elə isə 25-ə addımlamaq istəyərdim, amma 25-də heç də yoxdur orada. Burada 24-də bitir xanalar. Onda 24-də addımlayaq. Xanım 21-i seçsə, Azər şıqqat açacaq. Amma Azər simetriyə nəzər götürsək, yəni 1-5 yanı yan-bayandır. Orada da 24-lə 24, bəli. Yaxın olsa yaxın. Olsun 24. Olsun. 24. Və yaşıq. Siz bizdən, Quix-dən daha doğrusu və bizim verişimizdən hədiyəni qazandınız. İki gün ərzində gəlib bizdən hədiyəni götürün. İndi isə Azər qardaşıma sualım var. Azər qardaşım, deyəsən artıq veriliş işıq üzü gördü. Yaxşı təqdim eləmişdin keçən evə, yaxşı da tanıtım elədim burada ilk verişinə. Hətta efirə getməmişdi ondan öncə. İlk təqdimatı elə buradaydı, deyəsən. Bəli. Nəzərlərinə çatdırım ki, tamaşaçılarım, bugün axşam 23-20-də yayımlanacaq, elə bir neçə saatdan sonra yerinə düşdü elə yaxşı ki. 2 həftə də artıq getdi, bu 3-cü həftə olacaq. Və 3 həftə getməsinə baxmayaraq, mən artıq rahat şəkildə danışa bilərəm də burada, həm də ismarıcılarımı göndərim. Belə bir qərara gəldik ki, əslində bu layihə tamaşaçılar üçün bir maraqlı bir layihədir. Birbaşa onların marağına işləyir. Amma sahibkarlar üçün, iş adamları üçün narazılıqlara səbəb olur. Bir imtihandır. Həm də narazılığa səbəb olur. Bu narazılıqları aradan qaldırmaq üçün biz belə bir düstur fikirləşdik ki, bu nə idi? Belə bir qərara gəldik ki,
biz xəbərdarlıq məktubları göndərək. Yəni belə bir şey ünvanladıq. Bir ay ərzində belə buketlər. Sizin sizdə yoxlama olacaq. Belə bir xəbərdarlıqları şəhərimizdə yerləşən ən böyük məkanlardan hamısına göndərmişik. Hardasa demək olar ki, bu ay ərzində bir həftə ərzində 100 məkana göndərmişik. Onun içində adlarını çəkməyəcəm. Ən bərk edən, ən bahalı, ən yaxşı xidmət göstərən yerlər var. Sadə yerlər də var, yəni adi məkanlar da var. Bunun adisi, bahalı yer olması fərq etmir. Orada əsas insana göstərilən xidmətin keyfiyyətidir və sağlamlığımızın qeydinə qalmaqdır. Düzdürmü? Biz əslində bu layihəni həmin sahibkarların, həmin məkanların sahiblərinin özlərinin uşaqlarını, yaxınlarını, doğmalarını o məkanlardan qoruyuruq. Yəni burada pis bir şey yoxdur. Və nəinki xidmət sektorunu, hətta bu gündən sonra bizdə indi artıq tamaşaçılar yazırlar, həm mənim Instagram səhifəmə, həm bizim mobil nömrəmizə. Filan yeri gedin yoxlayın, filan yeri, burada filan şey oldu. Hətta marketlərdə filan adlarını deməyəcəm, biz ora gedəcəyik. Vaxtı keçmiş, bəli. İşdən bəzilərini çıxardıblar ki, işçini. Niyə o üstü vaxtı keçmiş məhsulun üstünü silməmsən, təzə kimi satmalısın? Yəni yazırlar, artıq bir neçə yerlər yazırlar. Çərək almışıq kifli. Çox yer var. Marketdə deyirlər nəyi yoxlayasınız? Marketdə ərzaqlar, orada olan xidmət. Həmən gün işlər sözləsən kifli çöndür. Ayalı, bunu mikrofonu söndürün, xaric edin. Buyur. Mən, yox, mənə bir şey maraqlandı. Bax, deyirsən ki, artıq biz belə qərara gəldik ki, məktub şəklində müraciət edirik ki, bir aydan sonra sizi yoxlamağa gələcəyik. Məktub şəklində effekt verməz. Amma başqa bir şey məni maraqlandı. Məsələn, məktub gəldi mənə ki, Azər, hər axşamı yoxlayacaq. Və mən bilirəm ki, sən gələcəksən həftə. Bilirəm nə deməksən. Kostyumu gecə 11-dən ütülüyürsən onda. Bəli, bəs o yoxlama gəlib gedəndən sonra... Ay, sağ ol. İndi Azər, mən sənin fikrini tamamladım. Onu biz mexanizmi fikirləşmişik. Bu, niyə görə bir ay ərzində yazmışıq? Onlar artıq hər bir ay ərzində... Hə, hər sabah da ola bilər. Hə, bir ay ərzində eləmişik. Bir ay ərzində ən azından onlar ruslar demişək, naprijonla qalacaqlar və xalqımıza həmin formada... Və sonra o bir bərdişə çevriləcək. Ay, sağ ol. Biz ikinci tərəfdən, biz onları xəbərdar edik ki, sonra bizə zəng eləyib deməsinlər ki, bunu xahiş edirəm. Filan-filan oldu, verməyin efərə, qurmamam, gəlin təzdən çəkin, belə şeylərlə rastlaşmışıq. Biz bunları nəzərə alaraq, məsələn, Nazimin yerisə, biz ona göndəririk, sahib müdürlə tanış yəni, oluruq. Yəni, belə deyək də, Azər bəy, mən belə deyərdim ki, əsas deməli amalımız, niyyətimiz, kimisə biabır etmək deyil. Ay, çünki bizə hamı baxır. İqtisadiyyatımızın bir belə deyək üzvüdür. Yəni bu məktubun mənasını açıqlamaq istəyirəm ki, həmin o iş adamlarına ki, bəli, yəni Azərin işçi qrupunun, yəni bu verilişi təşkil edən insanların fikri heç də sizi biabır etmək, sizi gözdən salmaq normal deyil. Normal iş varsa o niyə bəli, biabır eləsin? Bəli, istəyirlər ki, siz sizin istehsal etdiyiniz məhsullar, göstərdiyiniz xidmət yüksək səviyyədə olsun. Çünki ən azından bizi qarşıda formula yarışması gözləyir. 10 dəfələrlə artıq turizm sektorumuz. Yəni onlar gəlib məmnun qalmalıdırlar və görməlidir ki, Azərbaycanda xidmət yüksək səviyyədədir. Bəli, tamamilə doğrudur. Buyurun. Yəni Azər o qədər bərbaddır ki, yerlər. Biz məkanlar göstərəcəm. Hətta bizə polis də çağırdılar. Düzdür, mən onların hamısının mərkəzin mühafizə xidməti rəisi gəldi. Bizə belə tondan deyil. Əvvəllər məsəl üçün bizdə 1-2-3 il, 5 il bundan öncə biz hansısa bir məkanı çəkməyə gedəndə gedirdi ora deyirdilər icazə almaq lazım. Biz də üzüsulu dayanırdı. Çünki hüququmuzu bilmirdim, qanunumu bilmirdim. Artıq indi mən ona yaxınlaşır mənə, mən sakit dayandım. Bizə polis də çağırdılar, hüquq mühafizə orqanları, mühafizənin rəisi də gəldi. Mənə deyir, yəni icazən yox. Çıxın bayıra. Mən də sakitdə təmkinlə qarşılayıram, deyirəm sizin adınız nədir? Deyir, sən kimsən? Deyirəm, sizin adınız nədir? Deyir, çıx bayraq. Nəsə, belə diskusiyadan sonra, sonda deyirəm, sizin adınız nədir? Deyir, sən kimsən? Mən də qayıdıb deyirəm, kütləvi informasiya vasitəsinin nümayəndəsi. Və bunu deyəndən sonra sakit durur. Və sonra qanunu sadalayıram ki, konstitusiyamız, qanunvericimiz bu... Yəni, müddalar yazılıb ki, orada bizim ixtiyarımız, hətta hər hansı bir vətəndaşın ixtiyarı var ki, mətbəxə daxil olub, bəli, orada olan prosesi bəli. Görsün, mobil telefonla çəksin. Bəli. Əgər şəffafdırsa hər şey, yəni biz oradan qidalanırıq. Sağlamlıqdan başqa şey vacib bir şey yoxdur. Bəli, hər biz də bax buna... Azər, mən istərdim sənin adaşına bir sual verim, buyur, bizim dostum. Buyur. Bu, yalnız bu yeməklə bağlı olan yəni müəssisələrə aiddir, yoxsa ki, ümumiyyətlə... Onu da deyim. Tamaşaçılar belə bir sualla ünvanlayırdılar ki, ancaq elə restoran çəkirik, başqa bir yerlər yoxdur. Xidmət sektorundan belə bir yer şamil edilir. İctimai obyekt odur ki, gün ərzində 5 nəfər girib çıxırsa, məsələn, ATV, bura hər adam girib çıxa bilməz.
Buranın işçi heyəti var, rəhbərliyi var. Yəni bura lazım olanda verilişə gəlib qonaqlar gedə bilər. Bura məhdud məsuliyyətdir. Belə deyək də qapalıdır. Amma məkan ictimai obyektlər oldu ki, ictimai məkanlar oldu ki, gün ərzində hər adam girib çıxır. İyaşa obyektidir. Girir çıxır, oteldir, xidmət sektorudur. Ora hər adam gələ bilər. Yəni pulunu verib daxil olsan, bu ictimaiyyətə xidmət edir. Bax bunlar adlanır xidmət sektorları. Apteklər, marketlər, yəni klinikalar. Mən sizə deyim ki, avtobuslarla bağlı da, yəni ki, o qədər zirzibillər var ki, məsəl üçün. Avtobus da ictimaiyyətə qulluq edir. Yəni onu demək istəyirəm ki, yəni onlar da var, o sektorda var. İnsanlara xidmət göstərir. Profilaktorlar maşınla bağlı və s. Bax, elə bir dənə bunu deyim, yekunlaşdırım. Bax, bugün axşamki izləyəcəklər biz bu prosesləri necə elədik. Mən təbii şəkildə bütün bu prosesləri çəkmişəm. Şəhərə düşdüm özüm. 3 nəfər şəxsdən seçdim. Ən belə deyək də, bizə deyirlər ki, yolda qurmusuz özünüz belə. Özüm şəxsən yaxınlaşdım, maşını saxlatdırdım yolda, həmin insandan rəy aldım. Çünki bizim əməkdaşları göndərəm, heç kim fikir vermir, heç kim cavab vermir. Obyektlər, şirkət, yaşa obyektlərinə gedir, bizim əməkdaşlara kobud cavab verirlər. Onların hüquqlarını bilmədiyi üçün əməkdaşlarımızla da. Amma mən özüm gedirəm, onu başqa cür çəkirəm. Və mən də çəkəndən sonra olur problem. Ona görə bu problemləri aradan qaldırmaq üçün biz yenə də sən bayaq vurğuladın ki, biz heç kimi biabır eləmək istəmirik. Biz bu xəbərdarlığı göndəririk ki, yəni xəbərdarsınız artıq. Bəli. Sonra deməyəsiniz ki, biz belə deyilik. Bugün axşam bütün prosesləri görəcəyik. Necə göndərdik, o ictimaiyyətdə necə rəy aldıq və yeri gəlmişəm. Bunun təqdimat mərasimi keçildi. Siz onda konsertdə idiniz, gələ bilməmişdiniz. Mən də gələ bilmədim. Sən heç də, sən heç lazım da deyilsin. Amma orada olan qonaqlar, tanınmış məşhurlar öz fikirlərini necə dedilər. Mən hatırlamam. Bugün, yəni onu da izləyəcəklər. Bugün həm əyləncəli tipli görəcəklər, həm də ki, iki məkanda olmuşduq, onları yoxlamışdıq, bizdən vaxt istəmişdilər. Biz yenidən ora döndük və fərqləndirin. Yoxlamanın içində nə əyləncə? Çox gözəl. Əyləncə deyənə, yəni təqdimatdır. Yəni ora sənin kimi bizə biraz. Bu stand-up'dır. Duzsuz, mənasız konsert olacaq. İndidən deyirəm, hörmətli izləyicilər. Yəni mənasız konsert olacaq. Ataş qardaşımı YouTube-da girib baxa bilərsiniz onlara. Ataş qardaşımı salamlayıram. Minnətdaram və hər kəsin duzu hər kəsə məlumdur. Tamaşaçıların gözü tərəzidir. Mən dəfələrlə, mən artıq 2 ildir tanıyıram Azəri. Çox xahiş elədim ki, heç olmasa ayda 2 dəfə vanna qəbul elə. Duz vannası. Yox, demirəm yoxudur. Duzu var. Sadəcə yayda sərmir. Nəmdir biraz. Ona görə. Yəni, ələ gəlir, amma istifadə mümkünsüzdür. Həmişə demişəm ki, bu bir bulaqdır, prosu suyu quruyub da. Ona görə. İnşallah gələr, o sizə gələr. Konsert çox maraqlı olacaq inşallah. Və stand-up sevənlər sözsüz ki, yığışacaqlar ora. Stand-up tək danışıq formatıdır. 2 saat olaraq, 1 saat, sonra 15 dəqiqə fasilə, 10 dəqiqə ki, hər kəs getsin, öz təbii ehtiyacları nəzatına məşğul olsun. Kimsə su içsin, kimsə məsəl üçün neynəsin. Və... İkinci bir saat olacaq və təşəkkür edirəm, minnətdarım. 2 saat ərzində konsertimiz olacaq, səhnədə tək olacam və indiyə kimi eşitdikləriniz bütün monologlar, bütün stand-up-lar bir kənara sıfırdan stand-up yepyeni. Çox xaxaxixi qoymuşuq konsertin adını və yenə edirəm, çıxanda kimsə narazı olarsa onun pulunu şəxsən özüm qaytaracam. Çox gözəl. Bitən kimi qaçacaq Azər. Narahat olma. Bitən kimi. Təbii ki, ayın 5-i və biz hər birimiz uğurlar diləyirik Fərdaya. Və ATV telekanalımıza. Bəli, ATV-nin media dəstəyi ilə inşallah. Çox təşəkkür edirəm media dəstəyi olduğu üçün. Sağ olsun. Və inşallah da konsertimiz baş tutsun. İnşallah, baş tutsun inşallah. Elə ATV-mizdə də yayın olacaq. Və mən indi başa düşdüm ki, sizin birbirinizə qarşı olan... Bəli, simpatiyanız, sevginiz, məhəbbətiniz, hörmətiniz çoxdur. Ki siz bax belə rahat bir-birinizlə efirdə. Əslində biz bir-birimizi çoxdan tanıyırıq. Bilirəm, zarafat eləyək. Allah xoşbəxt eləsin. Allah ömrünü. Mənim bu qəlbim mənim başıma çox oynadı. Buna olan o qardaşlıq sevgisindən bax elə hər şeydən başladı. Mən bununla gələ pərdəni götürməliyəm. Mənim üçün Fərdanın tanışdıq günündə bir daş parçası olsaydı bu dəqiqə evimə bağmazadma tikərdim. Yəni odur. Çox maraqlı dedi. Xahiş edirəm bura bir gülüş qoy. Azər bunu deyim, zarafat deyib tamaşaçılar sonra başqa şey başa düşərlər. Biz həqiqətən dostuq. Və çox təəssüf. Konsertdə hamın gözləyirik. Yəni, bunun konsertində yox ha. Başqa kimin Tüzarı xanımın konserti olacaq bu yaxınlarda. İnşallah. Orada cəmaatı gözləyirik. Pis deyil. Əsas odur ki, sizin bu hərəkətləriniz bizə reyting gətirir. Çox sağ olun. Təşəkkür edirəm. Və indi isə mən istəyirəm Röyə xanım. Belə bir sual verim. Bir çox ölkələrdə olmuşsunuz və ən maraqlı məlumat da odur ki, siz həmin olduğunuz ölkələrin rəqsi ilə maraqlanmışsınız. Bəli. Həm orada onların rəqsini öyrənmişsiniz, eyni zamanda da Azərbaycan rəqsini də onlara öyrətmişsiniz. Bax, bu barədə danışaq.
Bəli, biz getdiyimiz yəni ölkələrdə bilirsiniz ki, Azərbaycanın mədəniyyət gününə təmsil etməyə gedir. Həm rəqslərimizi təmsil edirik, həm təbliğ edirik. Əlbəttə getdiyimiz ölkələr bizə də çox maraqlıdır. Onların rəqsləri, onların geyimləri, maraqlanırıq. Onlar bizim rəqslərimizi öyrənir, biz onların rəqslərini öyrənirik. Bir dənə bir şey vurğulamaq istərdim ki, Azərbaycan bizim xalqımız o qədər belə necə deyim, istedadlı xalqdır ki, yəni siz necə yeganə xalq ki, biz bütün dünya xalq rəqslərini ifa edə bilirik. Amma yəni o biz getdiyimiz ki ölkələrdə biz öz rəqslərimizi onlara öyrədirik. Onlar yəni bizi kimi ifa edə bilmirlər. Bizim götürmə qabiliyyətimiz güclüdür. Çox güclüdür, bəli. Məsəl üçün biz çox ölkələrdə. Ən maraqlı rəqs hansı ölkənin rəqsidir? Yəni bir peşəkar kimi sizi təcrübləndirib ki, biz çox maraqlı. Biz hər ölkənin özünə məxsus öz hərəkətləri var. Görürsünüz, məsəl üçün Hind rəqslərində hər bir hərəkət hansı bir mənanı bildirir. Onların rəqsləri maraqlıdır. Hər hansı bizim rəqslərə də bənzəyir. Məsəl üçün bizim milli rəqslər xanım məsəl üçün əlin gözünə çəkəndə gözünün gözəlliyini göstərir. Bu söhbətlər mənə tanışdı biz top kimi. Bəli, bəli, sizdə də. Göz gözəlliyi, vücud gözəlliyi bəli, işlər bəli. Vardı orada. Bəli, yadıma düşdü. Yəni bir bəli, bəli. Bəs ən gəliz rəqs hansı ölkənindir? Yaponiyalılar. Onlar da. Olar, olar. Onların da rəqslərinin hamısının mənası var. Ümumiyyətlə hər bir hərəkətində hər bir mənası var. Ki, rəqsi çox böyük önəmi var. İnsanın öz emosiyalarını, öz hisslərini. Mən də rəqs pisiz gözəllikdir. Mən sizlə istəyərdim, soruşum Röya xanımdan. Ümumiyyətlə, ya hansısa bir festivallarda olanda, ya və yaxud hansısa bir internet vasitəsini izləyəndə, belə deyim də, mənfur qonşularımız var da, hansı ki, nəyimiz var, hamısını oğrayırlar. İstər kulinariyamızda, istər musiqimizdə. Rəqslərimizdə də bu, siz onları görəndə görürsünüz ki, bu məhz Azərbaycan elementləri, bu Azərbaycan rəqsinin elementləridir bu. Onları mütləq, mütləq. Biz ona görə də yəni dünyada gedirik Azərbaycan rəqslərini təmsil etməyə və sırf milli rəqslərimizi göstərək. Qədim rəqslərimiz olan, yəni sarı gəlin, özünüz bilirsiniz, başı bəlalı rəqslərimizdən biridir. Hətta biz bu yay Braziliyada olanda oranın bir telekanalına bizi dəvət etmişdilər. İnanırsınız siz, oranın yəni tamaşaçılar belə musiqini anlamadan ayaq üstə durub alqışladılar. Yəni bu bizim üçün böyük uğurdur. Çox gözəl. Yox, bir yəni, şey də istəyərdim, bilim Azərbaycan dili yoxdur. Bəli, bu rəqs rəqslərimiz ki var, məsəl üçün qurulmuş bəyəqlar dediniz, Turaz rəqsi, Bağzalı, Mirzəyi, Nəlbəki və s. və yaxud. Bunlar hamısı artıq, məsəl üçün, təsdiq, yəni... Çox qədim rəqslərimizdən bilir. Təsdiqlənib ki, bir, yəni dünya bilir ki, bu rəqs Azərbaycanın xasdır. Müəllif hüququ deyək də, bəli. Mütləq, mütləq. Çünki biz getdiyimiz səfərlər, bilirsiniz, hamısı nazirliyi xəttinə olur. Çünki onlarda da görürsünüz, onlar da tərəkəmə rəqslərini eləyirlər. Azərbaycan rəqsidir. Bu bilinir. Sadəcə onları qandırmaq olmur ki, bu Azərbaycan rəqsidir. Bunu bütün dünya bilir. Götürüblər, boyunlarını almırlar şərəfsizlər. Və indi isə istəyirəm yenə hədiyə qazanmaqda davam edək. Amma bu dəfə tele tamaşaçılar yox, siz hədiyə qazanın. Və maraqlı bir yarışmamız var. Baxaq görək nə yarışmadır. İntizar. İntizar dayanarken belki bulutla görüşürüz. Belki ya. Şerefim şöhretim tükenmez öyle. Kim manasıdır? Dur. Dur gel. Bəli, ala gözlər. Ala gözlər. A, qara gözlər. Orada qara gözlər. Hazırıqmı? Diqqət, birinci sözü yazıram. Diyana nazır. Yar. Yar yaman aldatdı məni. Oxuyuruq, hə. Yar yaman aldatdı məni, məni, məni bala. Söz verib aldatdı məni, məni, məni bala. Yar yaman aldatdı məni. Məni bala. Məni bala. Bəli, beləliklə Azər bir xal qazandı. Bravo, Azər. Elə o mahnıdır. Bura, Azər tapdı. Onu mən... Azər tapdı. Yar. Məni? Şortuma yaşayırsan. Şortuma.
Nə komanda? Yox, nə komanda? Yar mahnısı tapdı da oxudu da nə siz o qardaşa susub dinləmirsiniz. İndi bir-birinizə dava eləyirsiniz. Bayağı nazimi səbəb gətirdiniz. Çox xahiş edirəm. Bir dənə oxu. Yar yaman aldatdı məni. O sən sənə adiyyət yox. Yox, oxumadan yaman deyil. Mahnını tapdı ki, yar yaman aldatdı məni dedi. Bir xal Azər, təbrik edirəm sən. 0.5 onundur, 0.5 mənim. Yox, bir xal onundur. İkinci mahnı. Diqqətli olun. Heç kim görmür onsuz. Narahat olun. Əmi. Görən kimi tapasan. Əmi, əmi, Nazim. Nazıma niyə soruşam? Mən sənə aşıq olmuşam, əmi qızı. Aha. Söz verib aşıq olmuşam, əmi qızı. İki quyu, aha. İki quyu yan yana, gəl ay qonşumun qızı. Ha. Əmin qızı deyil, yox, qonşu qızı. Ha, qonşu qızı deyil, əmi qızı deyil. Ha, qonşu qızı deyil. O mahnı deyil. Bu qonşu qızı deyil. Ay, məhələmizdə bir quyu var, əmi qızı. Ha, ha. Mən sənə aşıq olmuşam, əmi qızı. İçməyə sən suyu var, əmi qızı. İnanıram, olinanıram. Çövbələrdən, gənclərdən üzr istəyirəm. Bu mahnı belə gəlib, belə də oxuyuruq. Amma mahnı içində belə bir məna yoxdur. Deməli belə, amma o deyil. O deyil, əmi qızı deyil. İkinci sözü yazıram. İkinci sözü yazıram. Kərəm. Elə... Axtardığımız mahnıda bu iki söz də var. Əmi Kərəm? Əmi Kərəm. Yox, Kərəm və Əmi də, yəni biraz... Yox, soruşmaq yoxdur. Məsədləşməliyə. Cıralım Əmi, də cıralım. Nazim, sizinlə yarışan bir adamdır. Bu, imkan verin, o da hədiyə qazansın. Heç Nazimin özü müqənnidir, bilmir ki, Əmi Kərəm mahnısı nə mahnısı. Biz aradan bilirik onu. Əmi Kərəm sözü yoxdur. Və nədir o? Əmi Kərəm ayrıdır, yəni Kərəm və Əmi. Yazıram. Oxuyuruq. La, oxumaqla. La, buyurun. Təşəkkürlər. Bir-bir, Azər bir, Röya bir, Fərda 0.5. Niyə az? Hamilən də oxuyuram, mənim səmiyyətimə baxın. Tapmaq lazımdır. Tapdım da bayaq bə. Yox, tapmadı da, Azər tapdı da qardaşım sən. Mən qabaqçını mən tapdım. Diqqət, üçüncü mahnı. Əmi qızını kim oxudu? Əmi qızı mahnını söylüyor. Qız! Hə, doğrudan əmi qızını boş-boşuna. Qız! Ay qız, ay qız, ay qız, gəlləm dalınca Gəşənlərə çəkmərəm mənim olunca Ay qız, ay qız, ay qız, gəlləm dalınca Əl çəkmərəm mənim olunca Bravo, bravo. Başqa var versiya? Var, o deyil, Fərda. Ver mikrofonu, ver. Aha, aha. Niyə vermiyorsun? Yox, yox, oxumalıyıq. Oxumalıyıq, Röya, oxumalıyıq. Buyur. Özel Röya oxumasın, necə elə şey olar? Ay qız gəzmə aralı deyil. Oğlan. Oğlan. Aha, oxuyuruq. Ay qız toyun mübarək, oğlan toyun mübarək. Toy günüdür. Məclis düzəlib, tez gəlin dostlar. Dolsun, qədəhlə deyilsin dostlar. Bu gecə, o gecədir, mən düşünürəm. Məndə. Deyil. Toy günüdür, əl çalın, oğlan yiğit, qız qəşək, hamı desin ürəkdə. O deyil, o deyil. Yazıram. Tay. Hələ gedirik, daha. Hər ay dönər bir ilə, oğlan gələr qız gələr. Onu tutalar dilə, deyərlər tezdirə. Onu tutalar dilə, deyərlər tezdirə. Gözləməsin, gözləməsin, neyləsin? Oğlan qızın gözləməsin, neyləsin? Gözləməsin, gözləməsin, neyləsin? Oğlan qızın gözləməsin, neyləsin? Mən bir dənə söz deyim. Buydu. Bəli, buydu. Hə. Bu mahnının bütün sözlərini də yazsaydım, mən onu oxuyamayacaqdım. Ona görə çox rahatam.
Ümumiyyətlə bilmirdim. Əsas sənin rahatlığındır. Çox çətin mahnıdır. Beləliklə, Azər 1, Röya 1, Nazim 1, Fərda 0.5. Davam edirik. Davam edirik. Dördüncü mahnı. Nəfsə gətirdiniz ya. Bax, diqqətli ol, Fərda. Bax, sən, bu dördüncü mahnı sənin mahnın olmalı. Sənin mahnı, diqqətli ol. Beləliklə, dost, dostlar. Dört dost, dört yoldaş, o deyil. Yani, dincel, dincel, sen istirahat edin biraz. Gelin dostlar oynayalım, ya, ya. Reyhan, Reyhan. Orada da var o sözde, ama şeydi. Güneş şanlanak. Meclis düzelin, tez gelin dostlar, dolsun. Hadi gelin dostlar. O gece, oy gecesi. Bu gece toy gecesi, meclisin şenlenmesi. Bu gece toy gecesi, meclisin şenlenmesi. O çalsın, o çalsın. Ey sesi, çaltarı, kemanı kızıştırın, paranı koy oynasın konaklar. Koy kalksın havaya, değişecek, araya emmelisin konaklar. Allah'a qalxsızlıqdır. İki, bir, bir, Fərda son mahnı. Axtarmasan da. Nazım müəllimi, sok çəkənin, ver vaxtını. Keçə, başqa bir oyun oynayaq. Sonuncu mahnı yazırıq. Göz, lə, rin. Gözlər kimi hər tərəf qara. Gözlərin deyir, gözlərin. Bu yollar səni. Stop. Deyil. Deyil, yalan. Gözlərin aldı məni. Kəməndəyə saldı məni. Heç kim, heç kimə acımır, belə şey yox. Qoy biraz işləşəndə. Gözlərin. Gitmə, gitmə, gəl. Yalan mahnıdır. Amandır. Gözlərin qurbanam xan, bir cüt fiyanə dünya. Gözlərin ağladır ya, bir cüt fiyanə dünya. Yazıram, yazıram, o yalan, deyil. Gəl, yalan. Gəl. Gözlərin yalan, gəl. Sevirsən. Gözlərin deyir ki, sevirsən sən məni. Getdi Fərda. Fərda, qız oğ qız evi başqa, oğlan evi başqadır. Pulu düzgün salarsan. Beləliklə, bugünkü verilişdə, bu yarışmada qalib olan Nazim qardaşımızı təbrik edirik. Və Nazim qardaşımıza biz təklif edirik ki, bax, 3 tipdə, 4 tipdə hədiyyəmiz var. Bax, belə bir hədiyyəmiz var. Belə bir hədiyyəmiz var. Şirə çəkən var mənim. Sonra fen var. Nə istəyir Nazim? Nazim, mən fen istəyirəm. Nazimdə şirə çəkən olmamış olmaz. Belə götürür qardaşı. Qalib özü desin də. Nə istəyir Nazim? Hansı hədiyyəni götürür? Valla, əslində mən o hədiyyəni Röya xanıma bağışlayacağam. Nəhlə mi? Ona görə qoy özü desin. Aha. Deməli belə. Onda bu, deməli, qəhvə üyüdəndir. Əslində, Röya xanım da onu mənə bağışlayacaq, ona görə qalıb belə ki. Ki, bu yaxınlarda konsertim olacaq, ona görə. Gözün içinə baxır ki, nədir, nədir, nədir. Mən sən də Azərə bağışlayacaq ki, yoxlamaya gəlməsin. Hamı bağışlayar, amma bundan o çıxmaz. Azərə bir dənə film mənim adımdan, bir pulum mənə verir. Bu sənin hədiyəndir, bu sənin hədiyəndir. Və mən istəyərəm ki, mənim o dostlarım da hədiyəsiz getməsinlər. Ona görə də... Ürək, valla bu ürək. Kövrəldim. Allah, kövrəlmə, kövrəlmə, boş ver. Boş ver, şeylərdir ki, vermə. Sağ ol. Təşəkkür edirəm. Beləliklə, hər birinizə... Mən deyirəm, bu məşqdi var, belə iş gəlməz. Gözəl. Beylə, mən sizin hər birinizi alqışlayıram. Bu mikrofonları qoyuruq. O, biz mikrofonları götürürük. Və bəli, bugün mən doğrudan da hər bir verilişə gələn qonaqlar... Çalışırlar ki, verilişdə fəal olsunlar, amma hər bir veriliş belə maraqlı,
və belə fəal şəkildə keçmir. Mən sizin hər birinizə təşəkkür bildirirəm ki, bugün çox səmimi idiniz. Elə sizin zarafatlarınızı bilirəm. Xüsusilə Azərlə mən. Yox, olduğumuz çox kimi idi. Və burada deyirəm ki, tamaşaçılar bilsinlər ki, siz orada səmimi dostlarsınız. Və bayaq da dedim, görün nə qədər bir-birindən arxayın dostdurlar ki, onlar efir vasitəsilə bir-birlə zarafat edirlər. Bəli. Rahat şəkildə, çəkinmədən, usanmadan incimirlər. Nazim qardaşım da sağ olsun. Var çok olsun və biz inanırıq ki, yenə də dəvət alan kimi Nazim qardaşımız bizim verilişimizə qonaq qismində gələcək. Bayramımız mübarək olsun. Sizə işinizdə uğurlar diləyirik və ən böyük arzumuz odur ki, illər keçsə də siz rəqs etməni dayandırmayasınız. Nazim yəni, o qədər sağlam qalasınız ki, mən də bütün rəqqasların bayramı təbrik edirəm. Uğurlar arzu edirəm bütün rəqqaslarımıza. Çox sağ olun, mən təbrik edirəm. Siz sağ olun. Bütün buradan deməli, peşəkar rəqqaslarımızı ürəkdən təbrik edirik. Onlara ən vacib olan can sağlığı arzu edirəm. Sağ olun. Siz var olun. Rəqs edirsinizsə, bunu ya ürəkdən edin, ya da heç rəqs etməyin. Bax, bunu deyərdim sizə, dəyərli tamaşaçılar. Və nə bəli, bir zümrüt, də bir musiqi oynayanda başqa musiqi. Utanmasan oynamağa nə var ki? Zümrüt dedi, utanmasan oynamağa nə var? Deməli, oynamamağa səbəb utanmağımızdır. Bəli, bəli. Utanmaq lazım deyil, oynayın. Toydan ən təhlükəli oynayan da o adam da. Bəli, ən gözür, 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 kim çağırmırsan. Birdən çağırsan, sonra yığı bir Azər bəy, zəhmət olma, siz sağollaşın, qoferdə orada otursun, davam eləsin. Yani. Yaxşı, narahat olma. Necə qısqanc adam olmuş ya. Var olun, dəyərli tamaşaçılarla sağollaşırıq və Nazim qardaşımın ifası ilə bugünkü verilişimizi bitirək.